Fevralın 20-sindən 21-inə keçən gecə Azərbaycanın xalq artisti, teatr və kino aktyorumuz Ramiz Novruz uzun sürən ağır xəstəlikdən sonra vəfat etdi və hazırda biz böyük sənətkarımızın yaşadığı məhəllədəyik, evin qarşısındayıq. Onun sənət dostları bura yığılıb və bildiyimiz kimi Ramiz Novruz uzun müddət Akademik Milli Dram Teatrında çalışırdı və elə onun sənət dostları, xalq artistləri Kazım Abdullayev və Sabir Məmmədovla bir balaca söhbətləşəcəyik. Hər vaxtınız xeyir olsun, Allah rəhmət eləsin deyirik. Allah rəhmət eləsin. Kazım müəllim, sizdən başlayaq. Ramiz Novruzla tərəf müqabilədə olmuşsunuz, filmlərdə də, səhnədə də. Ümumiyyətlə, necə bir insan kimi qalacaq yaddaşınızda Ramiz müəllim? Mən Ramizin səhəri Sumqayətdən başlamışam, işləməyə bir yerdə Sumqayətdə işləyirdik. Orada da tamışlarda tərəf müqabilə olurduq. Sonra o gəldi bura, Akademi Milli Dram Teatrına. Mən də bura gəlinə söhbətləzdən burada da tərəf müqabilə olduq bir neçə tamaşada. Hətta onun hazırladığı tamışlarda mən başrolu oynadım. Bir insan kimi, bir qardaş kimi, bir dost kimi, bir tərəf müqabilə kimi, bir sənətkar kimi mənim birbirimizə çox böyük hörmətimiz vardı. Allah rəhmət eləsin. Valla doğrudan çox ağırdı. Çünki illərlə öyrəşdiyim bir insanı itirmək, bir yerdə olduğum bir insanı itirmək doğrudan çətindir. Allah hamımıza səbir versin. Allah ailəsinə səbir versin. Allah rəhmət eləsin. Valla nə deyim? Mən onu yaxşı bir insan kimi xatırlayıram və xatırlayacağım, bir yanımda qalacaq. Hadisə olub mu aranızda? Yəni, hər halda bir səhnəni bölüşmüsünüz, bir ekranı bölüşmüsünüz? Valla, indi yadıma salıb, mənim əlbəttə olub yəqin ki, hadisə bir filmlərdə yəqin olub. Ancaq indi bu saat biraz beyin qarışıb deyəbdim. Ancaq indi bu sorudan yəqin ki, bir gün oturub fikirləşib, bir yaxşı bir xatirəcə danışar onun haqqında. İndi sağlar, əmin edəsin. Sabir Mən və üzümü sizə tutam, Ramiz Novruz Azərbaycan teatrı üçün kim idi? Yəni, biz teatrda, kinoda Ramiz Novruzu necə görmüşük və biz bugün necə bir sənətkarımızı itirdik? Hər bir sənətkarın özünə məxsusiyyəti var təbii ki, onu tanıdan cizgilər var. Buyurun. Bilirsiniz, Allah rəhmət eləsin, əvvəla, Ramiz Novruz artıq büxtələşmiş, peşəkar, profesional, sevilən xalqımız tərəfindən həm teatrda, həm kinoda, həm televiziyada bir aktyor idi. Onun necə aktyor olmasını demək, bilirsiniz, hər şey göz qabağındadır. O, Azərbaycan Respublikasının xalq artisti idi. Yəni, bu Ramiz bunları öz zəhmətinlə qazanmışdı. Yəni, onun kinoya gəlişi hamı gözəl bilir. O, Həzər Aslanov obrazından gəlmişdi kinoya. Çox sevilirdi o film. Aktyor olaraq çox gözəl tanınırdı. Sözün əsli mənasında o teatrın da generalı idi. Çünki teatrda da çox çeşitli, çox fərqli rollar oynayırdı. Yəni, mənlə çox tərəf müqabil olub. Bilirsiniz, onun haqqında indi danışmaq, keçmiş barədə danışmaq mənim üçün ağırdı, açıqı. Bilirsiniz, ona görə ki, Ramiz əvvəla çox optimist bir insan idi. Zarafatçılı idi, yumoristi, güclü idi. Və birdən-birə onun, bax belə, tez aramızdan getməyi, həm də cavan yaşda getməyi hamımız üçün ağırdı. Elə teatrımız üçün də, tamaşaçılar üçün də, Azərbaycan xalqı üçün də ağırdı. Bir sual da verəcəm. Axırıncı rolu, yəni hazırda da hansı ki bu tamaşa gedir, hansı idi Ramiz müəllimin? Filmena, o Eduardo De Filippo əsəri idi, orada axırıncı dəfə səhv eləmirəmsə orada onu oynadı axırıncı dəfə və elə onda artıq xəstə idi. Artıq xəstə idi. Amma iki dəfə oynadı. Bir ya iki dəfə oynadı, artıq onun xəstəliyi, o amansız xəstəliyi elə xəstəlikdir ki, əvvəlcə özü bilmirdi, sonra mənə elə gəlir ki, bizə elə gəlir, özü də bilirdi. Təsir göstərirdi səhnə fəaliyyətinə. Əlbəttə, çox böyük təsir göstərirdi. Heç ölməli adam deyil, doğrudan da ölməli adam deyil. Onun xəstəliyi, özün əsli mənasında onu aramızdan tez apardı. Allah rəhmət eləsin. Arzuları ürəyində qaldı da, nə qədər arzuları vardı. Hansı arzuları vardı? Elə bu rolu oynayıb çox işləmişdə onun üzərində. Çox təəssüf ki, bir dəfə ya iki dəfə oynayabildi, sonra artıq oynayabilmədi. Allah rəhmət eləsin deyirik.
Bizimle xalq artistleri Kazım Abdullayev ve Sabir Məmmədov idi. Ramiz Novruzun sənət dostları, ekranı ve səhnəni paylaşan dostları bugün buradadılar. Müsahiblerimizden savayı. Ve şübhəsiz ki, Ramiz Novruzun Azərbaycan klasik teatrındaki rolu, realist ənənələri, özünə məxsus ifa tərzi vardı. Ən məşhur onun kino personajı, iki dəfə Sovet İttifaqı qəhrəmanı Həzə Aslanov haqqında rejissor Rasim İsmailovun 1985-ci ildə çəkdiyi Mən sizi dünyalar qədər sevirdim filmiydi. Ramiz Novruz Rasim İsmailovun kinoda tapıntısıydı və Rasim müəllim də həmişə bunu öz müsahibələrində deyirdi. Və şübhəsiz ki, Ramiz Novruz Həzə Aslanovu Azərbaycan xalqına ekranda tanıdan sənətkar oldu. Digər əlbəttə rolları da var Ramiz Novruzun, hansılar ki, şübhəsiz ki, Azərbaycan 30-dan yuxarı filmdə, televiziya seriallarında çəkilib və hər bir personajı, hər bir rolu Ramiz Novruzun özünə məxsus çizgiləri ilə yadda qalır. Necə ki, bayaq sənət dostları da dedi. Amma həm də o bizim yaddaşımızda ekranın Həzə Aslanovu kimi qalacaq. Real TV hazırda buradadır. Sənətkarın yaşadığı evin qarşısında və ən son xəbərləri sizə buradan çatdıracağıq. Allah rəhmət eləsin deyirik.